Quba rayonunun birinci Nüqədi kəndindəki məscidə gələn insanlar burada ibadətlərini qorxa-qorxa edirlər. Buna səbəb məscidin qəzalı vəziyyətdə olmasıdır. İki mərtəbədən ibarət olan bina hər an dağılmaq təhlükəsi ilə üz-üzədir. Bu sağ tərəfdən çatın hardasa enliyi bir 15 santıdan yuxarıdır, barı, ana barıdır aralanıb. Yəni hər an bir balaca 2-3 bal gücündə zəlzələ bu məscidi, yəni ki, dağılmasına səbəb ola bilər. İçəridən fikir verdinizsə, ortanı, tavanı biz oradan tentlə bağlamış olaq, yaşıl kulyonkana. Onu da bağlama səbəbimiz bir yağış yağarkən içəri su tökülür. Bu məscidin ətrafında bax, bu hasarıdır, bu filanıdır, roşotkasıdır. Bunlar hamısı cəmaatın vəsaitindən olmub, cəmaatin öz cibinin xərci ilə olmub. Yəni ki, bizə dövlət tərəfindən bugünə kimi bu məsciddə heç bir fəaliyyət göstərilməyib. Düzdür, şikayətlər olunub, amma heç bir nəticəsini görməmişik. Yəni məsciddir ki, bu gündədir. Neçə ildir bu gündədir, baxılan yoxdur. Xüsusən payız ayları, qış ayları gəldikdə biz dindarlar çox əziyyət çəkirik. Soyuqdur, yeri daşdı. İstitmə sistemimiz yoxdur, isti suyumuz yoxdur dəstəmazxanada. Dindarlar çox əziyyət çəkir, soyuq suyuna dəstəmaz alırıq. Biz dindarları çox məyus edir ki, Allahın evi bu vəziyyətdədir. Biz əlimizdən gələni eləmək üçün asılıb tökülür ki, yağış vurub, əsasda ki, yağış vurub yolub tökməsindir alt hissəsi. Bak görürsün, nə dərədə burada dəliklər açıb. Dəfələrlə biz müraciət eləmişik. Mədəniyyət Nazirliyinə çox yerlərə müraciət etmişik. Məktublar da var bizdə. Bizim məscidimizi 2014-cü ildə məndən qabaqki dini icma sədri var idi yaşlı kişi. O yazmışdı, ona demişlər ki, 2014-2016-nın planına salınıb. Artıq daha bir yazmaqdan, şikayətdən, müraciət etməkdən yorulmuşuq. Özümüzü pəncərələr görürsünüz o tərəfdə. İkisini dəyişdilər, kənddən indi bir kənddə imkanlı uşaqlı cavanları. Qoymadılar, dilək ki, əl vurma tarixi abidədir, bir şubun əl vurmasın. Hətta bir fəqinədə fəqolardadan mənə zəng eləyiblər, deyiblər ki, sizin məscidimiz qəza şəraitindədir. Birdən bir hadisə olsa, bir filan olsa, dedim, Allahın evində uçub altında qalmaqda xoş. Niniyək indi bu cəmaat harada ibadətləsin, harada namazınız? Dış günlərində qəlib səslər gəlir ki, deyəsən, bir daha uçacaq. O vaxtlarda kişilərdə imkanı olmayan adamlar atla, eşeklə, dalla, kərpiclə, ayağını kəsib bunu bu məscid kimlə? Müasir bu dəqiqə yaşadığımız dövrdə bizim məscidimizin ağibətini görürsən nətərdir. Məscid turizm marşrutu olan Quba Qonaqkən avtomobil yolunun üzərində yerləşir və bura üz tutan çoxlu sayılı turist də binanın acınacaqlı vəziyyətinə tamaşa etməli olur. Xaricdən Ərəbistandan var, Gürcüstandan var, Türkiyədən gələn qonaqlar bəli utandırır. Bizim ayaq yolumuz yox, dəst namazxanamız yox. Nəcməddin Yahya Baloğlu tərəfindən qeyd olunub burada. Hicri tarixlə 1328-ci il, bizim miladi tarixlə 1910-cu ildə Nüqədi vəl cəmaat, yəni Nüqədi cəmaat tərəfindən inşa olunub. 3 tarix adlı hər üçündə də bunlar qeyd olunub. Minarənin tarixi məscidin tarixindən 12 il qabaqdır. Əvvəl burada məscid olub, o minarə inşa olunub. Məscid dağılandan sonra burada yenisi inşa olunub. Burada Qulhuvallah yazılıb. Və bir də məscidi bu minarəni inşa etdirən insan Hacı Məhəmməd tərəfindən inşa olunub. Yəni Nüqədi sakini. Bina tarixi abidə kimi qeydiyyatda olsa da göz görə-görə məhvə doğru gedir. Tarixi tikili ilə bağlı aidiyyatı qurub niyə tədbir görünür? Məsələ ilə bağlı mədəni irsin qorunması, inkişafı və bərpası üzrə dövlət xidmətindən bildirildi ki, tarixi abidənin bərpa olunmasına ehtiyac var və yerli əhəmiyyətli memarlıq abidəsi olan bu məscid bərpa olunaraq istifadə edilməsi məsələsi diqqətdə saxlanılır. Bu məqsədlə məscidin bərpa olunması üçün dövlət büdcəsində dövlət əsaslı vəsait qoyuluşu hesabına tikintisi nəzərdə tutulan layihələrin siyahısına da daxil edilib, yəni investisiya siyahısına daxil edilib və xatırladım ki, tarixi abidələr müvafiq siyahıya daxil edilərək mərhələli şəkildə bərpa konservasiya işləri həyata keçirilir. Həmin məscidin də investisiya layihələri icrası çərçivəsində bərpası planlaşdırılır. Bu cavabdan da aydın olur ki, məscidin ziyarətçilərin başına uçmaması üçün müvafiq işlərin nə zaman aparılacağı bəlli deyil. Maraqlıdır, hər hansı bədbəxt hadisə baş verərsə, o zaman kimlər məsuliyyət daşıyacaq? İllərdir hökm sürən problemi, sakinlərin şikayətini nə vaxta qədər görməzdən, duymazdan gələcəklər? Aidiyyatı şəxslər yolunu nə vaxtsa bu tarixi məkandan salmağı düşünürlərmi? Yoxsa Allahın evi elə Allahın ümidinə mi qalmalı olacaq?